Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Kardeşimiz Adil barədə, yəni soruşur ki, Adil barədə olan etirazlar, iradlar nə qədər doğrudur? Və ilk öncə onu qeyd edeyim ki, bu dediyim bu sözlər Adil qardaşımızın müdafiəsi məqsədi daşımır. Çünki Adil qardaşımız qətiyyən müdafiə ehtiyacı olan adam deyil. Onun elmi də, əməli də, ixlası da, təqvası da, fəhmi də, dəvəti də və hər bir şey Allahın zillə, yəni göz qabağındadır. Və həqiqətən də bir çox qardaşlarımız elə elm tələblərinin çoxu da Adil qardaşlardan, yəni nümunə götürməlidir hər bir tərəfdən. O ki qaldı Adil qardaş bu arada deyilən etirazlara, iradlara. Və biz bu məsələdə söhbət olan şahidlərdən biriyik və mən bir şahid kimi onu qeyd edə bilərəm ki, bu etirazlar, iradlar tamamilə əsassızdır. Orada Adil qardaş onun barədə deyilənlərin tam əksini sübut elədi və bildirdi ki, ümumiyyətlə xurucdan heç bir məsələ söhbətdə getməyib və orada izə əzil məsələsi ətrafındaydı söhbət, amma xuruc isə tamamilə başqa bir şeydir. Yəni Adil qardaşımızın hizbiyyəni, hakimiyyə filan heç bir yəni ittihama heç bir əsası yoxdur. Bu etirazlar ve iradlar tamamilə əsassızdır. Və o məsələdə də yığışanda da Adildən tələb olunandır ki, Adil əgər belə deyilsə, Adil belə demir, sonda Adil bəyin eləsin deyiləndə və biz də bildirdik ki, bunu Adil deyil, Adilə bu etirazları, bu iradları yayanlar, yəni bildirməlidir ki, yanlış eləmişik, xat eləmişik. Çünki hər dəfə kimin sözünə nəsə bir etiraz, irad olunarsa və sonra bəlli olursa o elə deyil, həmin adam deyil, onu ittiham edən bu bəyanatın verməlidir, bəyanatın bildirməlidir. Yəni Adil qardaş tamamilə sələf mənhecində olan bir qardaşımızdır və Adilin istər hakimiyyət məsələsini başqa bir məsələlərdə, yəni ixvanlığa, hizbiliyə aparan məsələlərdə Adilin mövqeyi tam aydındır, tamamilə sələf mənhec üzərindədir. Əgər kimsə bu barədə şəkk eləyirsə və yaxud da ki, özü dəqiqləşdirmək istəyirsə, ixlas.com saytına müraciət edib, mənhəz dərslərində 12-ci, 13-cü dərsinə, Adil qardaşımızın dərsinə dinləyib qulaq asa bilər. Və yenə deyirəm, bu danışıqlar Adil qardaşın müdafiə məsələsi deyil, müdafiə xarakteri deyil. O qardaşımızın heç bir müdafiəyə ehtiyacı da yoxdur və sadəcə bir iştirakçı kimi həmin məsələdə şahid qismində mən də var idim. Bir çox tələb, 5, 1, 8-ə yaxın tələbə var idi təxminən, biri də mən idim və bunu başqa tələblər də təsdiqləyə bilərlər. Və sadəcə boynuma düşən bu vəzifəni yerinə yetirdim. Və yenə deyirəm, Adil qardaşımız tamamilə bu cür məsələlərdən uzaq, həqiqi əhlüsünlə sələf mənhəci üzərində olan, yəni qardaşımızdır. Ona qarşı olan etirazlar, bu məsələdə olan etiraz və iradlar isə tamamilə əsassızdır. Və düzünü Allah bilir.